Yola salmağa hazırlaşdığımız 2022-ci il Azərbaycanın xarici və daxili siyasəti üçün bir sıra mühüm hadisələrlə yadda qaldı. İlin aktivinə yazılan önəmli hadisələrə nəzər yetirək. Köhnə il yol üstədi. Ölkə boyunca ötən ilin gedişini, yenisinin gəlişini isə böyük coşku ilə bayram etməyə hazırlaşırıq. Özü də əvvəlki illərdən fərqli olaraq daha təmtaraqlı, daha coşkulu və buna haqqımız da var. Qalib ölkənin vətəndaşı bəs bayram sevincini necə yaşamalıdır? Bax elə beləcə, hələ qarşıda çox zəfərlərin olacağının işartları da görünməkdədir. Bu günlər həm də bütün qələbə tarixlərimizin xatırlanması üçün bir fürsətdir. Qarabağda, Şərqi Zəngəzurda, Şuşada, Laçında, Ağdamda, Kəlbəcərdə, Zəngilan, Qubatlı, Füzuli, Hadrut və əlavə olaraq yüzlərlə yaşayış məntəqəmizin azad edildiyi tarixi bu gün, bu bayram günündə necə xatırlamayaq? Bütün bayramlarda bu qürur tarixlərini yada salmamaq olarmı? Yox, əlbəttə olmaz. Odur ki, xatırlayırıq, xatırlamalıyıq. Xatırlayırıq və bu ilin yaddaşına yazılanları da unutmamalıyıq. Möhtərəm Prezident, Cənab Ali Baş Komandan, Azərbaycan Respublikasının dövlət bayrağı Şərbəzər şəhərində dalğalanmaqdadır. Yaşasın Azərbaycan! Yaşasın Cənab Ali Baş Komandan! Qarabağ Azərbaycandır! İlk ondan başlayaq ki, bu il Prezident İlham Əliyevin müvafiq sərəncamı ilə 2022-ci il Şuşa ili elan olundu. Elə bu il çərçivəsində paytaxt Bakı və bölgələrdə, o cümlədən işğaldan azad olunmuş ərazilərdə silsilə tədbirlər həyata keçirildi. Siz buraya zəfər yolu ilə gəlmişsiniz. Qurultayın adı zəfər qurultayıdır. Hal-hazırda ölkəmizin müxtəlif yerlərində ilk növbədə azad edilmiş ərazilərdə zəfər muzeyləri inşa edilir. Bundan sonra Azərbaycan xalqı müzəffər xalq kimi yaşayacaq, əbədi yaşayacaq. Bundan sonra bizim dövlətimiz qalib dövlət kimi yaşayacaq. İlin ən mühüm hadisələrindən biri də Azərbaycanla Türkiyə arasında 2021-ci ildə imzalanmış Şuşa bəyannaməsinin təsdiqlənməsi oldu. Fevralın 11-də Türkiyə Prezidenti Rəcəb Tayyib Erdoğan, fevralın 12-sində isə Azərbaycan lideri İlham Əliyev bu sənədi təsdiqlədi. Beləliklə, tərəflər arasındakı müttəfiqlik əlaqələri rəsmən təsdiqləndi. ...2022-ci il sanki bir dönüş ilinə bənziyir. O mənada ki, artıq Qarabağla bağlı, işğal altında olan torpaqlarla bağlı bütün problemlər demək olar ki, həll olunub və Azərbaycan və azərbaycançılıq uğrunda mübarizə özünün yeni mərhələsinə qədəm qoyur. Əvvəlki illərdə olduğu kimi Azərbaycanla Türkiyə arasında birgə hərbi təlimlər bu ildə davam etdi. İki qardaş dövlət 20-yə yaxın birgə hərbi təlim keçirdi. Bunlardan biri də ilin sonuna yaxın, dekabr ayında ölkəmizdə keçirilən qardaş yumruğu təlimi idi ki, bu da həm dostlara, həm də düşmənlərə ciddi mesaj idi. Bir mühüm hadisə yola saldığımız ilin martında baş verdi. Ordumuz Xocalı rayonunun Fərrux yüksəkliyində antiterror əməliyyatı keçirdi. Avqust ayında isə Azərbaycan ordusu Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi ərazimizdəki qeyri-qanuni erməni silahlı dəstələrinə qarşı əməliyyat keçirdi. Qisas adlı cavab əməliyyatı nəticəsində 40 yüksəkliyi, həmçinin Kiçik Qafqaz Dağ silsiləsinin Qarabağ silsiləsi boyunca Sarıbaba və bir sıra digər əhəmiyyətli hakim yüksəkliklər nəzarətimizə götürüldü. İlin mühüm hadisələrindən danışanda Azərbaycan, Fransa, Ermənistan və Avropa İttifaqı Şurası liderlərinin Çexiyanın paytaxtı Praqada baş tutmuş görüşünü də yada salmaqda fayda var. Həmin görüş İrəvanla Bakı arasında ehtimal edilən sülh müqaviləsinin imzalanması və Cənubi Qafqazda sülh və sabitliyin təmin olunması istiqamətində atılan önəmli addım idi. Və təsadüfi deyil ki, bir çox ekspert Praqada qəbul edilən bəyanatı Azərbaycanın növbəti diplomatik uğuru kimi qiymətləndirmişdi. Belə ki, bəyanata əsasən Azərbaycan və Ermənistan bir-birinin ərazi bütövlüyü və suverenliyini tanıdı
ve bu hususta BMT nizamnaməsi əsas sənəd kimi götürüldü. Bu faktik olarak hem de Qarabağın Azərbaycanın ayrılmaz hissesi olduğunun beyan edilmesiydi. Suverenliyi tanımakla Ermənistan Azərbaycanın Qarabağ üzerinde hakimiyyətini de tanımış oldu. Artık bu mübarizə artık beynəlxalq əhəmiyyət kəsb edir ve bu kontekstdə Qərbi Azərbaycanlıların öz doğma torpaqlarına qayıtması məsələsinin də məhz bu ildə gündəmə gəlməsi yenə də 2022-ci ili vacib hadisələrlə tariximizə yazmış olur. İlin daha bir siyasi hadisəsi. Azərbaycan, Türkiyə və Türkmənistan dövlət başçılarının birinci üç tərəfli zirvə görüşü Türkmənistanda baş tutdu. Burada ticaret, enerji, nəqliyyat başta olmaqla dost ve kardeş üç ülke arasında əməkdaşlığın bütün sahelerde daha da genişlendirilmesine dair atılacak adımlar müzakirə olundu. Ve daha bir siyasi hadisə. Bu hadisə təkcə ölkə gündəminin deyil, regionun eləcə də dünyanın siyasi gündəmini zəbt etdi və bu ilin aktivinə yazıldı. Zəngilan Havalimanının açılışı və Türkiyə Prezidentinin mərasimdə iştirak etməsi hadisəsi. İki lider Qarabağın göbəyindən dünyaya sülh, barış və birlik mesajı verdilər ki, bu isə Azərbaycana diş qızıyanlar üçün tərs şilləydi. Qarabağ hadisəsini Türk dünyasının birləşməsinin bir simvolu kimi qeyd edərdim və Cənab Ərdoğanın istər Zəngilandakı, istər Azərbaycanda keçirilən görüşlərində hər zaman çıxışında da qeyd edir ki, Azərbaycanın Qarabağı azad etməsi bütün Türk dünyasında Türkçünün oyanmasına bir səbəb kimi baxmaq lazımdır. Başlıca məqam ondan ibarət oldu ki, işğaldan azad olunmuş ərazilərimizdə çox mühüm quruculuq, bərpa işləri həyata keçirildi. Xüsusi olaraq qeyd etmək lazımdır ki, yeni havalimanının açılışı baş tutdu və düşünürəm ki, müasir münasibətlər sistemində, əməkdaşlıq sistemində Azərbaycanın təsirli rolu və yeri daha da artmış oldu. İlin ən yadda qalan hadisələrindən danışanda Azərbaycanlı ekofəalların Xankəndi və Laçın yolunda keçirdikləri aksiyalardan söz açmamaq olmur. Bəli, Azərbaycan burada da gücünü göstərdi. Heç kəsin bu ərazilərdə özbaşınalıq edə bilməyəcəyi mesajını verdi. Yurdumuzun bir parçasında təbii sərvətlərimizi talayanlara başa salındı ki, daha belə özbaşınalıq keçməyəcək. Artıq ortada nəticə var. Qeyri-qanuni istismarla məşğul olan iki şirkət işi dayandırdı. Amma etirazçıların hələ ki aksiyanı dayandırmaq fikri yoxdur. Tələb isə qətidir. Sonuncu erməni qulduru Xankəndini tərk etməyincə aksiya dayanmayacaq. Azərbaycan vardır, sərvətinə sahibdir. Azərbaycan ayaqdır. Azərbaycan vardır. Sərvətinə dayaqdır. Sərvətinə dayaqdır. 2022-ci il təkcə qələbənin bərkidilməsi olmadı. Həm də yurda dönüş üçün də bir fürsət oldu. Prezident İlham Əliyev işğaldan azad edilmiş ərazilərə böyük qayıdışa dair birinci dövlət proqramını təsdiq etdi. Həmin Sərəncam Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonlarının sürətlə dirçəlməsinə, əhalinin dayanıqlı məskunlaşmasına və davamlı iqtisadi aktivliyin təmin olunmasına xidmət edir. Vətən müharibəsindən keçən hər il işğaldan azad olunmuş torpaqların daha da abadlaşdırılması, quruculuq işlərinin daha geniş müsət alması və böyük qaydışa başlanması ilə əlamətlər oldu. Ümumiyyətlə 2022-ci ildə baş verən hadisələr məhz vətən müharibəsindən sonra torpaqlarımız işğaldan azad olduqdan sonra Azərbaycanın siyasi fəaliyyətinin həm ölkə daxilində, həm beynəlxalq səviyyədə nə qədər genişləndiyini və yüksəldiyini göstərir. O cümlədən parlament səviyyəsində də dünyanın daha onlarla ölkəsi ilə yeni əlaqələrin qurulması və parlamentlər arası işçi qruplarının təsis edilməsi də bu ilin hansıları sırasındadır. Və ilə damğasını vuran tarixi hadisə. Prezident İlham Əliyev doğum günündə, dekabrın 24-də Qərbi Azərbaycan icmasının inzibati binasında oldu və burada çox önəmli fikirlər səsləndirdi. Bu yer icma üçün təsadüfən seçilmədi. Bunun rəmzi mənası var. Bu binada yerləşmiş Qarabağlılar artıq Qarabağa ya qayıdıblar, ya qayıtmağa hazırlaşırlar və burada yerləşən Qərbi Azərbaycanlılar da
qayıdacaqlar. Çox təəssüf ki, bu il bölgəyə sabitlik gətirmək şansı əldən çıxdı. İrəvanın destruktiv siyasəti nəticəsində bu il sülh müqabiləsi imzalanmadı. Amma əmin olmaq olar ki, Azərbaycan hərbi və diplomatik səyləri nəticəsində ərazi bütövlüyünü təmin etdiyi kimi, regionda sülh və sabitliyi formalaşdırmaq üçün qalib dövlət kimi Ermənistanla sülh müqabiləsini imzalamağa da nail ola biləcək. 2022-ci il həm də bir sıra kadr islahatları, o cümlədən təyinatlar və vəzifədən azad edilmələrlə də yadda qaldı və bunlar təbii ki, hələ ki son deyil. Azərbaycanın silkinib, təmizlənmə dövrü indi başlayıb. Dövlət başçısının əzm və qətiyyəti ilə prosesin davamlı olacağı da bir mənalıdır. Bir sözlə, Azərbaycanın dünyaya bir günəş kimi doğacağını deyən müəllif özünün də sözünün də sahibidir. Odur ki, növbəti qələbələrə hazır olaq. Elə bizə yaraşan da bax budur.